Nümayişçilər çərşənbə axşamı siyahi alma anketinə vətəndaşlıq sualının əlavə edilməsinə etiraz etmək məqsədi ilə ABŞ Ali Məhkəməsinin önündə toplaşıb. Sualın anketə daxil edilməsinin əleyhdarları deyir ki, bu sual milyonlarla insanı, xüsusilə də Latino imigrantlarını qorxudacaq. Siz vətəndaşsınız sualı sadəcə anketdə olan bir sual deyil. Bu sual arxasındakı məsələ Amerikadakı hər kəsin hesablanıb-hesablanmamasıdır. Hökumətin hesablamağına əsasən, bu sualın siyahı almaya daxil edilməsi 6,5 milyon insanın siyahı almada iştirak etməməsini gətirib çıxaracaq. Onlar bizim əhali sayından yoxa çıxacaqlar. Əhalinin siyahıya alınması hər 10 ildən bir həyata keçirilir və ABŞ nümayəndələr palatasındakı yerlərin sayını müəyyən etmək, habelə 800 milyard dollar dəyərində federal pulların bölüşdürülməsi üçün istifadə olunur. Vətəndaşlıq sualının əleyhdarları deyir ki, administrasiyanın planı imigrantları siyahıya almada iştirak etməkdən yayındırmaqdır. Bu isə icmaları siyasi baxımdan müvafiq şəkildə təmsil olunmaqdan və təhsil, infrastruktur və ictimai xidmətlər üçün ayrılan federal yardımdan məhrum edə bilər. Administrasiyanın vətəndaşlıq sualı üzərindəki israrı qaradərli miqrantlar da daxil olmaqla digər miqrantların sayını az hesablamaq məqsədli işçi sxemin bir hissəsidir ki, bizi icmamızdan, resurslardan və təmsil olunmaqdan məhrum etsinlər. İdeoloji görüşlər baxımından ikiyə bölünmüş Ali Məhkəmə belə görünür 5-4 səs fərqi ilə Trump administrasiyasının xeyrinə səs verəcək. Məhkəmənin qərarını iyun ayında açıqlayacağı gözlənilir. Məncə, hökumət qalib gələcək. Konqresin qəbul etdiyi qanuna əsasən, komissiya naziri siyahıya alma anketinə hansı sualların daxil edildiyi ilə bağlı qərar vermək səlahiyyətinə malikdir. Mən bunun əleyhinə irəli sürən iddiaların məhkəmədə yetərli olacağını düşünmürəm. Sualın daxil edilməsini dəstəkləyənlər iddia edir ki, bu sualda insanların ölkədə qanuni və ya qanunsuz şəkildə yaşadığı soruşulmur və anketdəki bütün suallar gizli saxlanılır. Bu isə o deməkdir ki, siyahıya alınma bürosu bu məlumatları başqa federal idarələrlə bölüşə bilməz.